gün ləğv edilmiş Milli Təhlükəsizlik Nazirliyin Antiterror Mərkəzinin rəisi general-mayor Elçin Quliyev və mərkəzin əməkdaşı polkovnik Azər Mehdiyevin cinayət işi üzrə məhkəmə hökmü oxunub. Lentazın məlumatına görə Bakı Hərbi Məhkəməsində hakim Elbəy Allahverdiyevin sədrliyi ilə keçən prosesdə Elçin Quliyevə 10 il 6 ay, Azər Mehdiyevə isə 8 il azadlıqdan məhrum etmə cəzası verilib. Təqsirləndirilən şəxslərin hərbi rütbəsi əlindən alınıb. Belə ki, general Elçin Quliyevin rütbədən məhrum edilməsi ilə bağlı ölkə prezidentinə təqdimat göndərilib. Qərarda həmçinin zərər çəkmiş şəxslərin heç birinin mülki iddiası təmin edilməyib. TTX-nın təqsirləndirilən şəxslərə qarşı qaldırdığı 7 milyonluq mülki iddia isə təmin edilib. Elçin Quliyev və Azər Mehdiyevin əmlakları dövlət xeyrinə müsadirə edilib. Qeyd edək ki, ötən məhkəmədə son söz deyən Elçin Quliyev NTN daxilindəki qanunsuzluqlarda Eldar Mahmudovu ittiham etmişdi.